oyunun keyfiyyəti heç xoşuma gəlmədi. Çox mübarizələr vardı, birə-bir mübarizələr. Çox oyunda pauzalar yaranırdı. Hakim fiti səslənirdi. Yeganə açığı, məsələn, azarkeşləri götür, çox belə o qədər darıxdırıcı oyun olardı ki, sadəcə dolu stadion qarşısında oyun, azarkeşlərin dəstəyi oyuna biraz maraq qatmışdı. Amma belə ümumən götürəndə keyfiyyət baxımından aşağı bir oyun idi. Bir neçə dəfə bu məsələ barədə danışmışam. Hətta bunu ciddi müzakirədə çıxartdıq bir ara. Və sənin dediyin sözlərdən sonra yenə o mövzuda qayıtmalıyam ki, belə baxırsan, məsələn, Bayılda da sünörtüylü meydan çadır, Şamaxıda da, amma ən bərbadı elə bil Tovuzdadır. Palaza oxşuyur. Yəni top elə bil getmir. Sanki palazın üstündə oynayırlar. Yeyilmiş xalçalar olur, köhnə xalçalar. Bir abırçı bir mənzərədir. Hə, indi bəzən komandanın oyuna alınanda nəsə bir göz oxşaya bilir. Amma bax belə, zaten oyun bir tərəfdən getmir. O bir tərəfdən bilir ki, sünün örtülü meydançılarda topun şiddətidir, sıçrayışıdır və s. bu fərq yaradır. Burada o palazın üstündə ümumiyyət deyilə bilir ki, komandaların oyuna alınmayanda bir üstə gəldə ki, o palazın keyfiyyəti bərbad bir görüntü alır maç.